Cümləniz mübarək olsun inşallah. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ve sallallahu ala seyyidina ve seyyidil mursalin ve ala ahli beytihil etyebin siyyema bagiyyetellahi fil aradin ruhi ve arvahul alemin li turabi meqdemihi fidah ve la'nu daim ala a'daihim ecmain min el an ila yevmiddin. Amma ba'd ibadallah usikum ve nefsi bitakvallah ve idamati tefekkur ve nazmi amrikum. بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانيك هو الأبتر صدق الله العلي العظيم. الله بندلري أول أزمي سورة سيزلر إلهي تقوية إلهي نظام انتظاما الله بينن düşünceye sahip olup الله بينن şekilde düşünüp Allah bəyənən kimi əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah Teala zəmanə imamının zuhurun təcil eləsin. Bizi o zuhura hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı əff eləsin. Günah etməməkdə bizlərə tofiq inayət eləsin. Allah cəmi çətinliyi olan möminlərin çətinliklərin asanlığına əvəz eləsin. Ərbəyin zəvvarların yolunu açıq eləsin, yolunun üstündən qüdrət əli ilə maniyələri dəf eləsin. Ərbəyini və ərbəyin zəvvarın bütün şər sahiblərinin şərrindən amanda saxlasın. Arzusunda olanlara mərifətlə ərbəyin ziyarəti nəsib eləsin inşallah. Yadınızda olsa, keçən il mən Əhzab surəsinin əvvəlindən olan ayələrin biraz təfsirindən danışmışdım. Əhzab surəsi Xəndək müharibəsindən danışır. 25-ci ayəyə qədər yadınızda olsa Allah təbarək və təalanın möminləri öz dostların ortada buraxmamasından danışmışdım. Qeybi köməyindən danışmışdım. Az bir dəstəklə çox dəstələrə qələbəsindən danışmışdım. Əhzab surəsi Xəndək müharibəsindən 25-ci ayə qədər xəbər verir. Elə qəlbimdə qalmışdı. Ondan sonraki ayələrdən inşallah başlayaq danışmağa. Allah tövfiq versin ki, Allah istədiyi kimi incə, lətif, dəyərli nöqtələri tapıb sizə təhvil verə bilək və o ayələrdən danışaq. Gəlim, çatmışıq 26-cı ayə. 26-cı ayə nə barədə danışır əsasən? Əvvəlcə, ayəni inşallah oxuyum sizin xidmətinizə. İnşallah söz yeri gələndə oxuyacağım. Qoy inşallah elə məzmunun deyim nə barədədir sonra. Mədinədə Peyğəmbərimiz Məkkədən gəldi Mədiniyə. Əsasən Peyğəmbərimizin həm döyüşləri, həm İslamın inkişafı Mədinədən başladı inkişaf eləməyə. Mədiniyə gələndən sonra Peyğəmbərimiz bir dəstə insanlar sidqi ürəklə İslamı qəbul elədi. Qubada qəbul elədilər Peyğəmbəri sevincdən, fərəhlən, həqiqi müsəlman oldular. Bir dəstə insan küyə düşdülər, zahirdə müsəlman oldular, daxildə yox, onlara deyirlər münafiqlər. Amma üç dənə də Mədinədə yahudilərin tayfası var idi, yaşayırdılar. O tayfaların adı Bəni Qeynəqa, Bəni Qeynəqa, Bəni Nəzir, Bəni Qureyzə. Üç dənə tayfa vardı. Peyğəmbərimiz bunlarla müqavilə bağladı. Dedi, Mədinədə yaşayın. Artıq bura Mədinətin Rəsuldur, Peyğəmbər şəhərdir, Mədinədə yaşayın. Amma müqavilə bağlayaq. Nədir o müqavilə? La yu'inu alə Rəsulillah və alə əhədin min əshabi bilisanin, vələ yedin, vələ bisilahin fissirri vəl əlaniyyə billeyli və nəhar. Konkret müqavilədir. Burada yaşamağa sizə icazə verirəm bu şərtlə ki, Peyğəmbərə, Peyğəmbərin sahabələrindən birinə
dillə, əllə, silahla, gizlində, aşkarda, gecə və gündüz qəti xəyanət olmayacaq, zərər toxundurmaq olmaz. Müqaviləni elə bilirəm, konkret şəkildə sözləri aydındır. Gecə və gündüz, aşkar və gizlində, Peyğəmbərə və Peyğəmbər sahabələrinə əllə, dillə, silahla zərər toxundurmadan yaşayın Mədinədir. Quran 26-cı ayədə, Əhzab surəsi 26-cı ayədə bunlardan danışır. Və yadınızda saxlayın, bir qısa arayışla verim. Quran-ı Kərim harda yəhudilərdən danışır, danlaqla danışır. Yəhudiləri danlayır. Amma xristianlar haqqında, bunu mən bu həftə araşdırmada gördüm, xristianlar haqqında Allah-u Teala yəhudilər haqqında danışdığı kimi danışmır. İslamla da xristianların, yəni rəsmi peyğəmbərdən üzüb yenə, İslamla da xristianların o qədər bir problemi olmayıb. Hətta Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Nəcran xristianların imana dəvət eləyəndə müharibə istəmədilər. Əvvəlcə qarğışlaşma, mübahilə istədilər. Gördülər Peyğəmbər qarğışlaşmaya hazırdır. Orada da dedilər, ya Peyğəmbər, biz artıq öz dinimizdə qalaq, biz sənlə qarğışlaşmaya getməyik. İslamın əvvəlində Peyğəmbərimiz 79 nəfər müsəlmanı, ilk mühacirləri Cəfər-i Təyyarın iştirakı ilə elə ki Məkkədə sıxdılar Peyğəmbərin tərəfdarların, Peyğəmbərimiz 79 nəfər ilk mühacirləri, köçkünləri Efiopiyaya xristianların içərisində göndərdi. Efiopiya kralı, o vaxt Həbəş deyirdilər, Həbəş kralı Nəcaşiyə sığınmaq üçün göndərdilər. Nəcaşi də aldı qanadlarının altına, bilirsiniz necə? Quranda ayəsini deyəcəm onun. Nəcaşi dedi, dayanın, dalıca Xalid ibn Vəlidin başçılığı ilə adamlar getdi ki, bu müsəlmanları qaytarsındalar. Nəcaşi dedi, bunlar mənə sığınım, qoy görün bunlar nə istəyir. Cəfər Təyyar Peyğəmbərin ola verdiyi o dərilərdə Məryəm surəsini oxudu Nəcaşi için. Məryəm surəsi oxuyanda Nəcaşi başladı ağlamağa. Dedi, mən bunları heç kimə verə bilmərəm. Bunlar elə bir ayələrlə gəlirlər. Sizin Quranınız bizim İncildən yaxşı İsa Peyğəmbəri, bizim Peyğəmbərimizi və Məryəm anamızı bizim kitabdan yaxşı təqdim edir. Ona görə saxladı. 14 il Cəfəri Təyyarı buraxmadı. Evləndirdi, sonra çıxdı gəldi Cəfər Təyyar Peyğəmbərin yanına. Ta ara sakitləşənə qədər bu 79 nəfəri orada saxladı Nəcaşi. Yəni bu xristianlarla münasibətdə Quran. Baxın, hətta qoy ayəsini oxuyum, daha o deməsinlər ki, sözü özündən deyir. Maidə surəsi 82-ci, 83-cü ayəyə baxarsınız. Allah Teala buyurur: "Lətəcidən əşəddən nas ədavətən lillədinə amənu əl-yəhud vəllədinə əşrəku." Deyir, ya Peyğəmbər, sən müsəlmanlara, iman sahiblərinə şiddətli düşmənçilik ancaq yəhudilərdə və müşriklərdə görərsən. Vələtəcidənnə əqrəbəhum məvəddətən lillədinə amənüllədinə qalu innə nəsara. Amma müsəlmanlarla məhəbbətlə davranan biz nəsara, nəsrani, xristiyanıq deyənləri görərsən. Xristiyanlar müsəlmanlarla məhəbbətlə rəftar eləyir. Aha, niyə görə? Niyə görə? Li'an buyurur ki, zalika bi anna minhum qissisin va ruhbanan va innahum la yastakburun. 3 səbəbə görə xristianlar müsəlmanlardan yaxşı rəftar eləyir. 1. Birincisi, onların qissis keşişə deyirlər. Keşişləri var. Alimləri başa salır ki, axirət zaman peyğəmbər gələcək. Bu haqqdır, adı Əhməddir. Baxın, keşişlər bunları düzgün yola. Mən burada xristianlığı təbliğ eləmirəm, amma İslam dini gələndən sonra bütün dinlər getməlidir. Buyurur ki, innə dinə əndəllah əl-İslam. Allah yanında yeganə din İslam dinidir. Amma münasibətdən söhbət edirəm ümumiyyətlə. Onların keşişləri və ruhbanın, rahiblər. Rahiblər tərki dünya. Burada adam biraz dərin düşünəndə, rəsü kull xətiyyə xubbud dünya. Hədis varımızdır. Bütün xətaların və günahların başında dünyaya bağlılıq. Bu rahiblər dünyanı tərk eləmiş adamlardır. Sığınıb kilsiyə, hətta evlənməyi belə özünə haram eləyiblər.
rahiblər və rahibələr, bunlar vardı bunların içində, bunları başa salırdılar ki, dünyaya bağlılıqları yoxdur, ona görə belə deyək, müsəlmanlarla yaxşı rəftar edir. Və ənnəhum la yəstəkbirun və onlar, o xristiyanlar öz təkəbbür əldə edirlər. Təkəbbür də bir dənə yol azmağın ümdə səbəbidir ki, Allah Quran-ı kərimdə şeytanın Adəmə səcdə eləməməyinin səbəbini deyir, əba və stəkbərə. İmtina elədi və təkəbbür göstərdi. Bunlar xristiyanlar. Və idə səmiyəmə unzirə ilə rəsul tərə əyunuhum təfidu minəddəmə. Ayə görün nə deyir? Deyir, Peyğəmbərə nazılını eşidirdilər bu xristiyanlar. Gözlərindən yaş axırdı. Və yax dedim, kim? Nəcaşi, Məryəm surəsini dinləyəndə ağlayırdı. Min ma'arafu min el-haq yaquluna rabbana amanna faktumna ma'a şahidin. Bu ayələr xristiyan və yahudinin fərqini buyurur. Deyir ey Rəbbimiz iman gətirdi, o iman gətirən ayətdə ayənin sonunu demirəm. Bir salavat deyək Muhammed Ali Muhammedə. Qayıdıram sözümün əvvəlinə, amma yəhudilər də nə alimləri başa salmadı, nə bunların tərki dünya olanları oldu, nə də belə deyək, təkəbbürləri yerə qoymadılar. Bu üç tayfə ilə Peyğəmbər müqavilə bağladı. Özdə nə vaxt müqavilə bağladı? Bədr müharibəsindən sonra, İslamın ilk müharibəsi olmuşdu, Bədr müharibəsindən sonra hicrətin ikinci ili. Peyğəmbər Mədniyə iki ildir köçmüşdü. Birinci tayfa Bəni Qeynəqa, yəhudilərin birinci tayfası, Bəni Qeynəqa ilk xəyanət eləyən tayfa oldu. Necə elədilər? Peyğəmbər buyurur, Peyğəmbərə və səhabələrinə zərər toxundurmaq olmaz. Bazarda, bunu bir dəfə demişəm, yeri gəldi deyirəm ayənin təfsirində. Bazarda bir müsəlman xanım keçirdi, bir yəhudi cavanı onun sadrasının ucun tutdu, bağladı qapının dirəyinə, müsəlman xanım gedəndə artıq sadrası başından düşdü. Bunu görən müsəlman cavanları, qeyrətli cavanlar tutdular bu yəhudini, atdılar ortaya. O qədər vurdular, öldü. Öləndə yəhudilər o yandan gördülər, gəldi, dava düşdü. Aləm dəydi bir-birinə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem gəldi bunların, belə deyə, yaşadıqları yerə. Buyurdu, bizim müqaviləmiz var. Zərər toxundurmayacaqız. Sizin cəzaz sürgündür. Sizinlə döyüşmürəm. Sizə heç bir zərər də vermirəm, sadəcə bu ixtilaf davam eləyər, Mədinə qarışar bir-birinə, tayfa qarışır, gərək Bəni Qeynəqa çıxa. Peyğəmbərimiz onlara cəza təyin elədi, Bəni Qeynəqanı sürgün edir Şama, Suriyaya. Dərğa adında bir məntəqə vardı, orada yerləşməsini əmr elədi. Dedi, Mədiniyə gəlməyiz, qadağan da o vaxta qədər müsəlman olmasız Mədiniyə gələ bilməz. Şərt qoydu, Bəni Qeynəqa belə getdi. Sonra dalıca Uhud müharibəsi oldu. Bədir müharibəsindən 2 il sonra idi. Uhud müharibəsindən sonra artıq gəldi hicrətin 4-cü ili, 2-ci tayfa Bəni Nəzir tayfası idi. Xəyanət etdilər. Nə mənada xəyanət elədilər? Həşr surəsi onlardan danışır. Peyğəmbərin Uhudda arxadan Peyğəmbərə başladılar xəyanət eləməyə. O mənada ki, içərdən xəbərləri ötürürdülər. Məkkə müşrikləri ilə xəbər ötürürdülər ki, siz nə plan qurursunuz, siz çöldən gəlin, biz içərdən Peyğəmbəri məqlub eləyək. Allah Rəsulu bunları da eyni şəkildə sürgün elədi, Bəni Nəzir də sürgün elədi Xeybərə. Xeybər qalasına, orada yəhudilər yaşayırdı, getdilər, ora sığındılar. Qaldı üçüncü tayfa, Bəni Qureyzə tayfası. Bəni Qureyzə tayfası artıq Xəndək müharibəsi baş verdi. Mən gəldim, çıxdım Əhzaba, Əhzab surəsində də bu. Əhzab dəstələr Xəndək müharibəsindən danışıb. Bəni Qureyzə tayfası da yaşayırlar Mədinədə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qadınları və uşaqları Mədinədə bir qalada sığınacaq verdi. Orada onları sığındırdı ki, Kəvəlay, diqqət elə, sığındırdı orada ki, burada amanda qalsınlar. Yahudi tayfalarına demişdi ki, xəyanət olmaz. Bu ayə yahudilərin İslama xəyanətindən danışır. Bəni Qureyzə casus göndərdi birbaşa namərdcəsinə Peyğəmbərin o qadınları, uşaqları ki, sığınacağa qoymuşdu ora. Casus göndərdi, girsin ora, qadın və uşaqları öldürsün.
Peyğəmbərin xanımı Səfiyyə xanım nizə götürdü, o arvad paltarında içəri girən casusu öldürdü. Peyğəmbər sallallahu aleyhi ve sellem Xəndək müharibəsi biraz uzun çəkdi. Orucluqda başlamışdı, Xəndək qazmışdılar. Hələ döyüşdən də sonra Peyğəmbərimiz bir ay oturdu, gözlədi, Mədinəni müdafiə elədi. Qayıtdı, gəldi Allah Rəsulü Mədiniyə, qılıncın söykədi divara, dəstəmazın aldı yorğun şəkildə, namazın qılsın, istirahat eləsin. Zöhrü qıldı, Cəbrəil əmin nazır oldu. Cəbrəil əmin nazır oldu, dedi ya Peyğəmbər, Allah buyurur, oturma, Bəni Qureyzənin xəyanətinə görə ged əsr namazında, onları sal mühasirəyə, onların qalasının qabağında qıl və artıq onlarla döyüş, onlar xəyanət elədilər sənə. Təzə yorğun Peyğəmbərimiz o qoşunu, 3000 nəfərli müsəlman qoşunun tərpətdi, gəldi əsr namazında orada qıldı və elan elədi, mən sizlə müqavilə bağlamışdım, siz də xəyanət elədiniz, artıq belə deyək, ya müsəlman olmalısınız, ya da planlarım var sizin barizdə. Peyğəmbərimiz o birilərlə döyüşməmişdi. Bunlarla artıq Allah əmirləyib ki, döyüş. Yahudilər başladılar içərdən ox atmağa dərhal. Peyğəmbər əmr verdi, ox atəşinə tutdular, susturdular qarşı tərəfi, aldı mühasirə onların qalaların, 25 gün mühasirədə saxladı Peyğəmbərimiz. Bunların böyüyü Kəhəb ibn-i Səhəddi. Yığdı bula müzakirə elədi böylərin Yahudi tayfasının Bəni Qureyzənin böylərini. Dedi mənim 3 dənə təklifim var. Gəlin nicat tapmaq üçün müsəlman olaq. Yahudilər deyirlər əsla müsəlman olmağı yadından çıxır. Dedi ikinci təklifim budur. Gəlin qadın uşaqları bir yol tapaq çıxardaq, girək bunlarla döyüşə. Dedilər qadın uşaqları xətərə salarıq, çıxardanda tutularlar, ondan sonra bilmərik bizi öldürərlər. Ola bilər, ola, bunu da qəbul edir. Dedi, onda üçüncü təklifim budur. Gəlin, bugünün dili ilə desək, kompromisə gedək, gedək müzakirəyə, oturaq, söhbət eləyək, görək, necə həll edə bilərik. Hamı razılaşdı, bunlar həkəm təyin elədilər. Yəni, qarşıya bir adam çıxartdılar ki, ged Peyğəmbərlə söhbət elə, gör bunun əlacı nədir. Peyğəmbər də razılaşdı, müzakirə yolu, əvvəl danışıqlar aparmalıdır. Peyğəmbər Əbu Lübabəni təyin elədi ki, ged bunlarla danışığa. Amma Əbu Lübabə, gedirsən, mənim planlarımı açmağa demə sirrimi. Peyğəmbər, məgər siz iman gətirməsəz, tabi olmasaz, müsəlman olmasaz, Peyğəmbər sizlə döyüşəcək belə, demə Əbu Lübabə, sirri açma. Əbu Lübabənin də qohumlarından onların içərisində var idi. Əbu Lübabə gəldi danışıqda, dedi Peyğəmbər buyurur, müsəlmanın tabi olun, amma sirri dili ilə demədi, belə elədi. Əgər tabi olmasaz, əli ilə belə elədi. Yəni, Peyğəmbər sizlə döyüşəcək. Allah ayə göndərdi. Ayə göndərdi ki, Əbu Lübabə tuta bilmədi özün, sirri açdı. Dərhal Əbu Lübabə səhvin başa düşdü, gəldi Peyğəmbər məcidinə, Peyğəmbər məcidində, Mədinədə özün bağladı bir sütuna. Nə qədər tövbə edir, ancaq namaz vaxtı açır özün, namazın qılır, qaydır özün bağlayır, tövbə, əstəğfurullah. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellemə, Peyğəmbər buyurdu, cəza da vermədi, qaldı orada, sonra Tövbə surəsinin 102-ci ayəsi nazil oldu ki, Allah onu bağışladı sidqi ürəklə tövbəsinə görə. Dedilər, gətirdilər, müjdə verdilər Əbu Lübabə, bir səhv eləyibsən. Ya Peyğəmbər, dedi, orada qohumlarım vardı, ürəyim yandı, dedim, onlar xilas olsun filan. Peyğəmbər dedi ki, Allah ayə göndərib, bağışladı. Dedi, yox, mənim ürəyim rahat olmaz. Gəlsin Peyğəmbər öz əli ilə mənim ipimi atsın, mən bilim tövbəm qəbul oldu. Sonra Peyğəmbər bunu biləndən sonra müzakirə artıq davam eləyir, Peyğəmbərimiz Səd ibn-i Məazı göndərdi. Yahudilərə dedi ki, bunu qəbul edir Səd, dedilər qəbul edir. Səd çıxdı o həkəm kürsüsünə, dedi, mən nə desəm, hökm eləsəm o qəbuldur siz üçün, dedilər bəli. Səd hökm elədi, dedi, kim Peyğəmbərə xəyanət eləyib, Peyğəmbərlə müqaviləni pozub, gərək onlar edam olunsun, ondan sonra ara sakitləşsin. Qur'an-ı Kerim bize buyurur ki
Əhzab surəsi 26-cı ayə. Mən ondan danışıram. 26-cı ayədə buyurur: "Ənzəlləzîne zâhərahum zâhəruhum min əhlil-kitab min siyasihim və qəzəfə fî qulûbihim-r-rûb fərîqan təqtulûne və tə'sirûne fərîqan." Allah kitab əhlindən Bəni Qureyzə olan Qureyzədən olan kafirlərə kömək edənləri öz hasarlarından, qalalarından endirdi və qəlblərinə qorxu və vəhşət saldı. Siz onlardan bir qismini öldürür, bir qismini əsir aldınız. Allah ayə göndərir. Hökm eləyir. Bunları gərək o xəyanətkarlar öldürülsün. Dinin abrını aparmaq istəyənlər, Allah təala burada görürsünüz, say demir. Buyurur ki, fəriqun minhum, bir dəstə. Kəbül əhbar kimi Yahudinin casusu, İslam'a daxil olan Kəbül Əhbar kimi Yahudi casusu belə bir tarix yazır. Deyir orada Peyğəmbər 400 nəfər adam öldürdü satqınlardan, xainlərdən. Amma Quran say demir. Ona görə 400 nəfər ona görə deyirlər ki, yəni güya Peyğəmbər orada qətliam törədib, Peyğəmbəri qatil kimi qələmə verir. Tarix yazır 10 nəfərdən 40 nəfərə qədər satqın Allahın əmri ilə orada edam oldu. Niyə görə o oldu? Nəticə alıram. Xəyanətə görə. Bu üç tayfanı Peyğəmbər, sonra Bəni Qureyzəni də Peyğəmbər Mədinədən çıxartdı, təmizlədi. Mədinə yahudilərdən, elhamdülillah, təmizləndi. Allah dünyanı onların şərrindən təmizləsin. Və xristiyanlar da bayaq dediyim kimi müsəlmanlarla daim yola gedib, amma yahudi müsəlmanla yola getməyib və getməyəcək. Hətta, qoy bir sirri də qeyd eləməmişəm, burada deyim, Həzrət İsa Peyğəmbərin o Quran deyir, çarmıqa çəkilmədi, öldürülmədi, oxşar bir hadisə oldu. İsa Peyğəmbərin qeybdə, dördüncü göydə ilahi əmanət kimi saxlanılmasının səbəbi də İmam-ı Zaman əleyhissalam zuhur eləyəndə İsa Peyğəmbər gələcək, İmam-ı Zaman əleyhissalamın arxasında namaz qılacaq inşallah və xristiyan dünyası İsa Peyğəmbərin bir kəlməsi ilə dönüb müsəlman olacaq. Amma xəbərlər, bizim hədislərimiz buyurur, yahudilər İmam-ı Zaman əleyhissalamı da qəbul eləməyəcəklər. Onların Əli Koronunun zuhur əsli kitab var, Azərbaycanda tərcümə olunub. Orada rivayəti gətirir ki, ağacın dalında gizlənən bir yahudi haqqında ağac deyəcək, ağa, burada da biri gizlənib. Burada da biri gizlənib. Yəni, onlar bu günləri böyük İsrail torpaq iddiası eləyirlər dünyada. Deyirlər, Məkkədə bizimdir, Mədinədə bizimdir, alacaq bütün, yanıblar, torpaq ölüsüdür. İnşallah, Allah icablarına, İmam-ı Zaman əs-salam əliyinə baxacaq Allahın köməyini. Allah Taala bu şiddətli rəftarı niyə elədi bu üç tayfa ilə, yahudi tayfası ilə? Xəyanətə görə, qardaşlar, xəyanət haqqında 2-3 dəqiqə danışım, xütbəni qurtarım. Quranda neçə yerdə xəyanət haqqında danışır? Allah Taala Ənfal surəsi 27-ci ayədə, diqqət eləyin. Ya eyyuhəlləzin amanu, la təxunullahə və rəsul və təxun əmanatikum və əntum tə'ləmun. Bu, Əbu-l-Baba barəsindədir. Allah Taala buyurur, ey iman gətirənlər, Allaha və onun Peyğəmbərinə və sizin yanınızda olan əmanətlərə xəyanət eləməyin bilə-bilə. Bu bir. İkinci ayə, Nisa surəsi 107-ci ayə. İnnəllaha la yuhibbu mən kanə xəvvanın əthimə. Allah xəyanətkarları, günahkarları sevməz. Hədis. Səlatun şeynuddin, əl-fücuru, vəl-qədəru, vəl-xiyanə. Üç dənə şey adamın dinin xarab eləyər. Birinci, qardaşlarım, günah eləməkdir. Füsk-ü fücur. Günah elədin adamın dini əlindən çıxar. Əl-qədər, əhdə vəfa eləməmək adamın dinin əlindən alır. Üçüncüsü, xəyanət. İmam Sadiq ağa buyurur, İhzər minən nasə fəlasə. Əl-xainu, ənnəmmamu, vəz-zəlumu, vəl-xain. Üç nəfərdən uzaq ol həyatda. Birinci, söz gəzdirən adamla. İkincisi, zalim adamla, başqasının haqqını tapdalayan adamla. Üçüncüsü, xəyanət eləyən adamla. Niyə ağa? Həzrət buyurur, çünki لِأَنَّ مَنْ نَمَّ إِلَيْكَ سَيَنُمُّ عَلَيْكَ. Bura bax, bura bax, qardaş, bura bax. Ona görə sənə söz gətirən adam bir gün sənin sözü yaparacaq başqasını. Söz gətirən adamdan uzaq ol. Biri sənin xeyrüə zülm eləyir, başqasının haqqını alır, sənə verir. Bir gün olacaq, sənin də haqqı alıb başqasına satacaq. Zalimdən uzaq ol. Üçüncüsü, xain adam.
biri sənin xeyriyəlli ənnəmən xanələki xanəki hədis buyurur. Bir adam sənin xeyriyə xəyanət edir başqasına, bir gün olacaq, sənə də xəyanət eləyəcək. Xəyanətlər neçə cürdür, əzizlərim? Birincisi, dini xəyanət. Dini xəyanət Allah Taala Qur'an-ı Kerimdə Nuh peyğəmbərin, Lut peyğəmbərin xanımlarını deyir fəxanəta. Təhrim surəsi 10-12-ci ayələrdə. Fəxanəta. Peyğəmbərin xanımları peyğəmbərə iman gətirməyərək dini xəyanət elədilər. İkincisi mali xəyanət. Nəhcül Bəlağədə 41-ci məktubda Übeydullah İbni Abbas əleyhissalam buyurur: "Hədərtə ilə əhlikə turatəkə min əbikə və ummikə əla tuğminu bil məad." Übeydullah İbni Abbas: "Sən Beytülmalla dədənənin malı kimi rəftar edirsən. Əlinin altında olan xalqın malı ilə bir məsələn məmurdur, əlinin altında xalq malı var, dövlət malı var. Dədənənin malı kimi ondan rəftar eləmə. Sənin axirətə inamın yoxdur, xəyanət eləmə. Sənə etibar eləyiblər onu. O xalqın malın, sən onu atom mirası kimi xərcləyə bilməzsən." Və ağa bu məktubu yazandan sonra Übeydullah İbni Abbası işdən çıxardır. Şeyx Ənsari mərhum, bizim dahi nəhəng şəxslərimizdən, böyük alimlərimizdən biri, Nəcəf elmi hövzəsinin o ən nəhənglərindəndir. Onun kitablarını bugün biz oxuyub ruhani oluruq, əlhamdülillah Rəbbil aləmin. Şeyx Ənsarinin evində maddi vəziyyət ağırlaşmışdı, amma əlinin altında xums zəkat vardı. Hovzənin böyüyüdür, zəyimidir. Bir gün Şeyx Ənsarinin dostlarından, alimlərdən biri evə gələndə xanımı dedi ki, mən ağıya deyirəm, mənə qulaq asmır. Evdə maddi vəziyyətimiz yaxşı deyil. Bu Beytülmal da bunun əlinin altındadır. Bir az denən ondan evi ayırsın, bir vəziyyətimiz düzəlsin. Ağa bunu şeyxə dedi. Şeyx gəldi evə, xanımına deyirdi, bu bizim deyildi. Xanıma çatmırdı. Dedi, xanım, dərsdən gəlmişəm, Nəcəf də tozlu torpaqlı yerdir. Əbasını çıxartdı, dedi, bu əbamı yuyarsan, amma xahiş edirəm, onun suyunu atmazsan. Xanım əbanı yudu, Nəcəfdə geyilən əba necə olar, toz torpaq, palçıq tökülüb, ləyəndə suyu qoydu, dedi, ağa, demişdin suyunu atmazsan, neyinirdin bunusun? Dedi, sən mənim neçə illik xanımımsan, o sudan iç, o suyu iç. Dedi, ağa, onu içməli sudur, o tamam palçıq. Dedi, axı, sən mənim xanımsan, mənim xətirməsi. Dedi, ağa, içə bilmərəm. Neçə dəfə içim? Dedi, niyə görə içə bilmirsən? Ağlın kəsir ki, o içməli deyil. Mən də sənə deyirəm ki, bu əlimin altında olan Beytülmal mənimdir. Sən deyirsən, bir az xərcləyək. Dedi, ağa, tövbə, bir də demərəm. Mali xəyanət. İndi, məsələn, xalqın malı düşə birinin əlinə, dədəsinin malı kimi xərcləyə, bir gün cavab verəcək. Üçüncüsü, elmi xəyanət. İnsan Allah verən elmdən xalqın zərərinə istifadə eləyə. Məsələn, adam var, oxuyub, gedib zəhmət çəkib, hovzu oxuyub, ərəb dilin, fars dilin, bilib, filan kitabları əli satıb, götürüb bu günləri cadugarlı ilə məşğuldur. Elmdən xəyanət eləyir. Elm qapıları açılıb üzünə, gedib atom düzəldib, ondan sonra cəmaatı qırmaq üçün istifadə eləyir. Elmindən cəmaatı aldatmaq üçün istifadə eləyir. Ailəvi xəyanət, ailənin bərəkətini çəkər. Biz xəyanət deyəndə bir şey düşünürük, amma məsələn, arvad ərinin malını oğurladı, dədəsi evinə verdi, qardaşına verdi, bacısına verdi, arxa qapıdan pəncərədən ötürdü, özü xəyanətdir. Oğul dədənin malından oğurladı, xaindir. Evin bərəkətini aparacaq. Xəyanət ailənin bərəkətini aparacaq. Hər cür xəyanət. Beşincisi, əmanətə xəyanət. İmam Səccad əleyhissalam buyurur, bu Kərbəlanın yadigarı İmam Səccad əleyhissalam buyurur: "Atam İmam Hüseyn əleyhissalamın başın kəsən qılıncı, Allah Şimrə lənət eləsin, Yezidə lənət eləsin, o qılıncı mənə əmanət eləsələr, mən o əmanətə xəyanət eləmərəm. O qılıncı mənə əmanət eləsələr, xəyanət eləmərəm." Hökmdə xəyanət. Rüşvət ala bir qazi, bir məhkəmə, hökmdə xəyanət eləyə, birinin haqqın ala verə o birisinə, deyir Əmirül Mömin əleyhissalam buyurur, Bəni İsrailin suqut eləməsinin səbəbi oldu ki, günahsıza cəza verildi, günahkarlar azadlıqda gəzdi. Bu özü bir dənə xəyanətdir, hökmdə xəyanətdir. Həzrəti Müslim əleyhissalam Kufə əhli xəyanət elədi və arxasından 4000 nəfər birdən dağıldı. Tək döyüşürdü Muhammed
Əş'əs qılıncı dedi Müslim at yerə. Tək döyüşürdü. Ölənə qədər də döyüşəcəkdi. Çıxdı damın üstündən dedi Müslim at qılıncı yerə mən sənə aman verəcəm, zamin duracam. Həzrət Müslim onun sözünə inandı. Atdı yerə. Əş'əs xəyanət elədi. Aman almadı Həzrət Müslim üçün. Übeydullah ibn Ziyadın qarşısında ölüm anında o Übeydullah ibn Ziyad dedi səni öldürəcəm. Dedi onda icazə verir vəsiyyətimi eləyim. Bir nəfər mənim əmanətimə sahib çıxsın burada. Bir nəfər əmanətimə sahib çıxsın. Allah lənət eləsin. Übeydullah ibn Ziyad Ömər Səadə dedi ki, onun əmanətini al. Gör nə deyir? Onun vəsiyyətin qulağı. Müslim Ömər Səadin qulağına dedi, Ömər Səad, sənə əmanət qoyuram bu vəsiyyətimi. Ağam, mənim burada borcum var, mənim zirehimi satarsan, o borcu ödəyərsən, bir də ağam İmam Hüseyin əsələmə xəbər göndər, Kufəyə gəlməsin. Ömər Səad döndü bir yana, dönən kimi açdı sirri dedi. Dedi, Übeydullah ibn Ziyad soruşmadı nə dedi. Dedi, bu belə dedi. İbn Ziyad dedi ki, sən xəyanət elədin, o sənə vəsiyyət elədi, xəyanət elədin. İnnəllaha la yuhibbul xainin, la təkun lil xaininə xəsma. Allah Teala xainləri sevməz, adam xain adamın arxasında durmaz. Ayə oxudum, Əhzab surəsi 26-cı ayə, xəyanətdən ötürü Allah Teala'nın əmri ilə Peyğəmbər 3 dənə Yahudi tayfasını Mədinədən sürgün eləyib. Allah bizi xainlərdən eləməsin, xəyanət əhlindən amanda saxlasın inşallah. Allah aqibətimizi xeyirli eləsin. Allah Teala tezliklə üzümüzə Kərbəlanın, Ərbəyinin yollarını açsın inşallah.